Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sinoptik Aleksandr İlin bildirib ki, həftənin sonuna kimi Moskvaya şaxta və qar gələcək, paytaxtda qışın ilk əlamətləri görünməyə başlayacaq. Bu barədə əxşam Moskva E-qəzetinin saytında məlumat verilib. Onun sözlərinə görə noyabrın 16-na kimi paytaxtda müsbət temperatur gözlənilməlidir. Artıq cümə axşamı gündüz havanın temperaturu gündüz 0-2 isti, gecə 1 dəkənəcəyi gözlənilir. İlin əlavə edib ki, noyabrın 17-də paytaxtda hava daha da soyuq olacaq, həssas şaxtalar yaranacaq. Gündüz bir şaxtadan 6, dək isti, gecə 4, dək isti olacağı gözlənilir. Bundan əvvəl Meteo Prognozlar Mərkəzinin rəhbəri Aleksandr Şuvalov bildirib ki, Moskvada bu həftənin ən soyuq günü cümə günü noyabrın 17-si olacaq, həmin gün havanın temperaturu 3-5 olacaq.